Deməli, mən kapitan olanda Gülyəyə neçə dəfə mikrofon vermişəm. Bu arvadağız yuxarıda oturan. Dur. Sən sən. Onların hər bir şeysine minnettarım. Mən burada sözün düzün deyəcəm. Mən burada qoymayacağım. Mən başdan gələndə bildirdim ki, mən komanda oyunu oynayacağım. Əgər bizim komanda içində qurd varsa, o qurdu özüm təmizləyəcəm. Ondan sonra rahat oyunu oynayacağım. Çünki mən bunlarla rahat oyunu oynaya bilmirəm. Çünki içimiz içimizi yiyir. İçi qurdda olanlar var. Birinci növbədə onlar təmizlənəcək. Bir-birinin dalınca danışan kim, bir-birinin arxasınca söyən kim. Yəni belə bir oyun olmaz. Oyun oynuyorsa kişi kimi oyun oynamalıdır. Buyurun. Buyur Ləmə xan. Sözün deyirsə axıra qədər desin. Görək kim kimin dalıca danışıb. Kim Gülyan dalıca danışıb burada? Desin də kim Gülyan burada dalıca danışıb. Mən bilmək istəyirəm. Kim? Yox, mən bilmək istəyirəm. Mən burada heç vaxt kişi sifətli, kişi. Dünən Gülyan mənim sayəmdə qaldı burada. Sakin. Sən sayəmdə qaldı. Elman. Sözümü danışdım. Mən söz, sakin. Mən söz kəsmədim. Bir nəfər danışsın. Halal bir dəqiqə danışıb. Söz kəsmədim. Mən dünənlərim uşaqlara axırda mən dedim ki, ataq, and ola Allaha, atılmasaydı Gülya çıxırdı. 25 minə, 30 minə yaxın bizdən atıldı. Vüqara dedim 2 dənə samolyot attı. Mən bir dənə samolyot, Pəri bir dənə, Sərrafla da şey, Carlos. And özləri də şahid ol. O